Мне надоели чудеса. Хочу, чтобы ты стал обычным человеком. Обычным человеком? А как это? Это очень просто. Обычные люди идут в гости, прячут под ёлкой им подарки, фильмы старые смотрят, желания загадывают. А дальше? Дальше идут спать. А потом? А потом ничего. Я только здесь сейчас. И сейчас больше всего на свете. Мне так хочется тебя поцеловать. Саша, этого нельзя делать. А врываться в мою жизнь было можно? Kalem mektiləşdir Get getir huzuruma şərəfsiz bəhanələrini Mən muzlu qatil addımları qətiləşdir Gözünü qamaşdırmasın sönməyən günəşin Necə də yaraşardı gözlərimdə örpəklər Necə cür sigaretimi yandıracaq şimşəklər Günəşin akvatoriyasından uzaq sərhəddən Tələsir avtomobillər toz olur bənyadəm Getməyə üzüm vardısa qalmağı bağışla Yeni bir sevgi üçün gediş bileti qoy cibinə Səni mənə qaytarmış yağmurlara qarğışla Lənətlər elədim xəyallarımın hər tipinə Gülməsin klon, ağlamasın rahib Mən gözyaşı ölkəsi doydum məsəkənə Sevməsin sufi, kəfənin mütənasib Mən ölüm və yaşamın birləşdiyi məntiqədə İnanırdım insan olacağım Gözləmə gələcək yeksan olacaq Pəncərəndə leysan olacağım Məni hiss eləməyə son şans olacaq Hərəkətində nöqsan olacağım Ya da pasiyent Gregor Sams olacağım Bəlkə də nə baxsa rəssam olacağım Natür mortumla renesans Mən gülüş canisiyəm bədbəxtlik səbəbindən Gülməyi öyrətməyim, bəlkə də xoşbəxtəm Yığışdır istiqaməti saatımın əqrəbindən Divarın kağızını son kirayın işin mətbəxindən Həyatın daşı başda kərpicləri gizgahda Bədəni iğnə sistem qan dostlarım şəbəkəmdə Ucuz bir ölüm istə əməliyyatda cərrahtan Narkoz vursun uy öldürüləsi görkəmdə Bir dəfə yaşını soruşmaq istədim bu sufidən 21 yaşındayım 20 və 1 yaşlı Öldüyün sevgini görüb hüqlərdə səbuhidən Əsirlər və qərinələr filmi qısa metrajlı Nəsimin rivayəsinə bənzəməsə də gündüzlər Mən onun soldurduğu günəşdəyəm hər küncdə Nə qədər pəncərəmdə qapalı qalar jalüzlər Günəşin gözyaşları süzülər ürgücdən İnanırdım insan olacağım Gözləmə gələcək yeksan olacaq Pəncərəmdə leysan olacağım Məni hiss eləməyə son şans olacaq Hərəkətində nöqsan olacağım Ya da pasiyent Gregor Sams olacağım Bəlkə də nə baxsa rəssam Sam olacağım, natürmortumla renesans olacağım.